Bu il təhsil sahəsində yeni qanun hazırlanacaq. Bu haqda Milli Məclisin Elm və Təhsil Komitəsinin sədri İsa Həbibbəyli komitənin iclasında məlumat verib. Onun sözlərinə görə ilin sonunda parlament pay sesiyasında ali təhsil haqqında yeni qanun layihəsinin birinci oxunuşa çıxarılmasını planlaşdırır. Biz bütün aralarda aprel ayında ali təhsil haqqında qanun layihəsini hazırlamaq üçün işçi qrupu yaradacaq. Ki biz aprel ayında bir işçi qrupunu formalaşdıraq. Bura yenə Milli Məclisin komitə üzvləri, eyni zamanda təhsil nazirinin nümayəndələri, təhsil ekspertləri, vətəndaş cəmiyyətinin nümayəndələri daxil olacaqlar. Vəzifələrimizi müəyyənləşdirək. Yaz sesiyası bitənə qədər ilkin, keçən il olduğu kimi ilkin sxemi, belə demək mümkünsə, müddəaları, tezisləri formalaşdıraq. Yaz sesiyasında deputatlarımız təhsilə gedərkən işçi qrupun üzvləri də bizim kimi öz təkliflərini hazırlasınlar. Sentyabrda biz onun işə qayıdarkən formalaşdıraq və prosesi davam etdirək. Ona görə bunun sentyabr ayına ilkin variantı birinci oxunuş üçün hazırlamaq üçün biz fəaliyyətə aprel ayından başlamalıyıq. Ona görə biz gündəliyə ali məktəb haqqında qanun layihəsinin hazırlanmasını da payız hesabının gündəliyinə daxil eləmişik.